Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətin. Sizdən adam olmayıb, olmayacaq da. Gəlin, tez olun, tez olun. Nə deyirsən, nə səndən qutardıq da? Qoyunlar gedir, biz qalınlıq yerdə. Tez ol, sən keç, keç görüm də. Bura bax, Səfər Əli, qoyun var, sərgiyə göndərirlər. Qoyun da var, burada qalır, yerdə. Tarix budur, ey student qədəş. Sağ olmuşsun. Yoldaşlar, keçirik o bir məsələyə. No, oçin. No, oçin. Vajni məsələyə. Yatmışsın? Nə bir tasonda? Mən sənə əməlli başlasam bilirim. Akaş mıtsa bu heç ərəb çıxıdə deyil. Əbilin, nəzi biliz ki? Atamın doğrusu Fransız. Yalansa Fransız ki ilan vursun dilindən. Qurban Əli düz deyir. Kollektivin qeydinə qalmaq lazım. Sən kollektivinə söz verəndə danışarsan. Xeyir söyləməzi dedilər, xeyir söylə. Dedim bəlkə getdim, qayıtmadım.